Aparıcı Xoşgedəm Hidayət qızının qohumu müğənni tacir Şahman oğlunun qızına elçi düşüb. Bu haqda Xoşgedəm öz verilişində danışıb, o bildirib ki, sənətçinin qızı bir neçə gün əvvəl onun əkizlərinin ad gününə qatılıb. Qızı ilk dəfə uşaqlarımın ad günündə gördüm. Qohumlarından biri tacirin qızını görüb və bəyənib. Bütün günü deyir ki, elçi gedək. Düşünürəm ki, ailə 25 yaşından sonra qurulmalıdır. Mənə görə qız uşaqdır. Əl çəkin, qarışmıram. Hər gün zəng edirlər. Tacir övladının 21 yaşı olduğunu deyib.